Çağdaş Təhsil Redaksiyasından gəlmişik. Bizim əməkdaşlarımız bir müddət əvvəl sizin məktəbinizdə olublar. Məsif müəlliminizdən fəal iştirak edən dərslərini yaxşı oxuyan uşaqların siyahısını götürmüşük. Onların arasında siz də varsınız. Biz də bu videoya gəlmişik ki, sizi yaxından tanıyaq. Sizin haqqınızda daha geniş məlumatınız olsun. Zəhmət olma sözünüzü təqdim edərdiniz. Yakubov Ehtiram İsmailoğlu, 7 saylı orta məktəb, Nizami adına məktəbdə 9-cu sinif şagirdiyəm. Aha, çox gözəl. Etirəm, böyüyəndə nə olmaq istəyirsən? Birinci 10 sualdan başlayaram, maraqlısı oldu. Polis olmaq istəyirəm. Nə görə polis olmaq istəyirsən? Nə bilim, ofisiyasına xoşum gəlmə. Həvəsim, inşallah vətənimizə layiqli polis olarsan sən də. Sağ ol. Arzuladığım peşə sənət dedik ki, polisdir. Bəs məktəbdə uğur və nailiyyətlərin var mı? Hansısa bir tədbirlərdə iştirakın olub mu? Sınav imtihanlarında iştirakın olub mu? Sınav imtihanlarında iştirakım olub. Sınav imtihanlarında iştirak etmişsən, çox gözəl. Boş vaxtlarında nə işlə məşğul olursan, Ekrem? Boş vaxtlarımda belə idmanla məşğul olmam. Küçədə uşaqlarla. Oyun insanlarla vaxt keçirsən, çox gözəl. Bəs hobbin nədir? Hobbim, futbol. Futbol. Bizə verdiyin tərcümə halda eyni zamanda oynamaq. Rəqslə də məşğul olursan, yoxsa? Eləcə futbol. Onda futbol oynamağı qeyd etməmsən. Bəs həyatda özünə ideal bildiyin bir insan var mı? Deyirsən ki, mən böyüyəndə onun kimi olmaq istəyirəm, onu oxşamaq istəyirəm. Okay. Özün kimi olmaq istəyirsən onda. Lap yaxşı ağılı balam. Biz səni az da olsa tanıdıq, bir balaca da olsa sənin haqqında məlumatımız oldu. İstəyərdik ki, biraz da böyüdüyün ailə ilə maraqlanaq. Anan atan zəhmət olmasa təqdim edərsən bizə. Anam Yaqubova Könül, Beydulla qızı. İşləyir ana? Xeyr, işləyir. Evdar xanımdır. Bəs atan? Atam Yaqubov İsmail sahib oğlu. Eşi siyğində işləyir. Aha, çox gözəl. Bacın qardaşın var mı sənin aralarında? Zəhmət olmasa onları da tanıyaq. Yaqubova Rüqəyyə, İsmail qızı. Neçə yaşı var? İkizimdir, 14. Aha, siz ikisiniz. O da 9-cu sinifdə keçdi. Çox gözəl. Yaqubova Nazlı, İsmail qızı. 1999-cu il təvəllüddür. Aha, çox gözəl. Neçə sinifdə oxuyur? 4-cü kursu qutardı. Böyükdür. Çox gözəl. Biz də sənin dərslərini yaxşı oxuduğunu öyrəndik, bildik. Gəlmişik sən fəxr fərmanlarını tərtib etməyə. Çağdaş Təhsil Redaksiyası olaraq səni fəxr fərmanlarını tərtib edəcəyik. Deməli, Göyçay rayon Nizami adlı 7 saylı tam orta məktəbin qabacı və nümunəvi şagirdi Yaqubov Ehtiram İsmailoğlu ilin yaxşı şagirdi fəxr fərmanı ilə tərtib olunursunuz. Sizi ürəkdən təbrik edirəm. Uğurlarınızın davamını diləyirəm. İnşallah vətənimizə, ailənizə layiqli övlad olarsınız. Çox təşəkkür edirəm bir daha. Bizə müəllimlərinə və ailənə nə söyləyəndən keçən söz varsa buyurub deyə bilərsiniz. İlk öncə ailəmə, atama, anama təşəkkür edirəm. Sonra müəllimlərimə təşəkkür edirəm ki, mənə bu qədər əziyyət çəkiblər, düzdür. Biz də sənin ailənə təşəkkür edirik ki, sən kimi gözəl ağıllı övlad yetişdirib, tərbiyəli övlad yetişdirib. Gələcəyimizin əsgərisən, vətənimizə layiq övlad ol inşallah. Təbrik edirik bir daha, uğurların davamını diləyirik. Biz Bakışəri Çağdaş Təhsil Redaksiyasından gəlmişik. Bir müddət əvvəl bizim əməkdaşlarımız sizin məktəbinizdə olublar. Və məktəbinizdə sizin rəhbərinizdən yaxşı oxuyan uşaqları, qabacıl uşaqları, hərbisinin siyahısını götürmüşdülər. Onların arasında siz də varsınız. Bizə gəldik sizi biraz da yaxından tanıyaq. Zəhmət olma sözünüzü təqdim edin. Salam, mən Əhmədov Fikrət Elnuroğlu, bir nömrəli məktəbin şagirdiyəm. Neçə sinif? 6-cı sinif şagirdiyəm. Göyçay rayonu Lətçibağ kəndində yaşayıram. Aha, çox gözəl. Fikirlərim, məktəbdə ən çox sevdiyin dərsin müəllimlərin hansılardır bana? Adlarını deyim. Bəli, zəhmət olmaz. Sinif rəhbərimiz Elifər müəllimədir. Biz də buradan salamlayırıq sənin müəllimlərini. Sonra tarix müəlliməsi Sahilə müəllimədir. Aha. Sonra Kuramo müəllimədir. Kuramo müəllimədir, çox gözəl. Ən çox sevdiyin dərslər hansılardır? İngilisdir ən çox. Sonra riyaziyyatdır, Azərbaycan dilidir. Çox gözəl. Rəsmdir. Aha, rəsmlə əlqabiliyyətlərin var mı? Çəkə bilirsən mi? Çox da deyil, amma çox biraz nənəmdən... Marağım var. Bəli, biraz maraq var, nənəmdən də biraz... Çox eləyirəm. Çox gözəl. Balam, məktəbdə uğur və nailiyyətlərin var mı? Hansı sınav imtihanlarında, yarışlarda iştirakın olub mu? Etmişəm, amma
sınav imtihanlarına gitmişsin. Biz de çok güzel. Bəs böyüyəndə nə olmaq istəyirsən? Böyüyəndə modelyer olmaq istəyirəm. Aha, nəyə görə modelyer olmaq istəyirsən? Bilmirəm, sadəcə istəyim olur. Özünə inanırsan, özünə güvənirsən, çox gözəl. Bəs özünə həyatda ideal bildiyin bir insan var mı? Deyirsən ki, mən də böyüyəndə onun kimi olmaq istəyirəm. Elə bir insan var mı? Onda özün kimi olmaq istəyirsən. Çox gözəl. Ağalım, sən tanıdır az da olsa. İstəyərdik biraz böyüdüyün ailə haqqında da məlumatımız olsun. Zəhmət olmasa anan atanı da bizə təqdim edərsən mi? Anan atanın adı, anamın adı Nuranə deyir. Aha. Anamız nə işləyir? Anam kəndə işləyir. Kəndə işləyir. Kiçik ticarətlə məşğuldur. Bəs ata? Atam su idarəsində işləyir. Su idarəsində. Çox gözəl. Sən nə əlavə bacı qardaş var mı? Təksən. Evin təki oğulsan. Nə gözəl, gələcəyimizin əks gəlir. İstəyərdim ki, biraz da vətənpərvərlik mövzusuna toxunum. Şəhidlərimizdə kimlər tanıyırsan bana? Mübariz İbrahimovu, Çingiz Mustafayevi. Üzdü, Əliyar Əliyev, Adil Adilzadə. Bunlar hər birisi bizim vətənimiz üçün canlı qurban verən şəhidlərimizdir. Hər birisinin ruhu şad olsun deyirik. Ağala balam, biz də sənin məktəbdə uğurunu eşitdik. Çağdaş təhsil redaksiyası olaraq gəldik səni tapdıq. Sən haqqında maraqlandıq. Deməli, Çağdaş Təhsil Jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna görə Göyçay rayon Ləkçifak kənd 1 sayılı tam orta məktəbin qabacı və nümunəvi şagirdi Əhmədov Fikrən Elnur oğlu ilin yaxşı şagirdi fərq-fərmanına layiq gördük səni. Uğurlarının davamını diləyirəm. İnşallah bu sənin son uğurun olmaz. Bundan sonraki bütün uğurlarında sənin hər zaman arxandayıq. Bizə, müəllimlərinə, valideynlərinə, nəsə ürəyindən keçən söz varsa buyurub deyə bilərsən. Biz təşəkkür edirik sənin valideynlərinə, sən kimi gözəl bir övlad yetişdirilər, müəllimlərinə də həmçinin təşəkkür edirik. Hər birisinin sənin üzərində əziyyətə əməyi var. Çox sağ ol bizi qəbul etdiyin üçün, qapılarınızı açdığın üçün bir daha minnətdarı təbrik edirik, uğurlarının davamını diləyirəm. Bizim Fikrət balamızın ən yaxın qohumu, ona ürək sözlərini demək istəyir. Biz də çox şad olarıq. Zəhmət olma sözünü təqdim edin. Mən Fikrətin... Fikrət mən dayım nəvəsidir. Aha. O, qohumlar içində ən fərqlənən uşaqlardandır. Fikrəti təbrik edirəm. Bizi təbrik edirəm. Aldığı fəxri fərmanın görə. Allah qismət eləsin, universitet diplomu alsın. İnşallah, Allah qismət eləsin, biz gələk universitetində də burada bir qəşək çəkiliş eləyək, qonaqlığımız olsun inşallah. Fikrətdir. Davam edin, ürəyinizdə nə keçirsə buyurub deyə bilərsin mən. Fikrətə bütün xoş arzuları arzulayıram. Həyatda ən xoş arzuları arzulayıram. Biz də qürur duyduq ki, bizim belə bir övladımız var. Biliriz gələcəyimizin əsgərdir, gidə oldu, vətənimizə, sizə, ailəsinə inşallah layiq övlad olar. Biz də Çağdaş Təhsil Redaksiyası olaraq balamızın belə fərqləndiyini, yaxşı oxuduğunu bildiyik, gəldik onu fərq-fərmandan tərtif etməyə. Bu onun ən yaxşılarına layiqdir təbii ki, biz yavaş-yavaş inşallah bütün layihələrimizdə Fikrət balamızı qabağa çəkəcəyik. Çağdaş Təhsil Jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna görə Göyçay rayon Ləkçifak kənd 1 sayılı tam orta məktəbin qabacı və nümunəvi şagirdi Əhmədov Fikrət Elnur oğlu. Buyurun, sizləri ürəkdən təbrik edirəm. İlin ən yaxşı şagirdi fəxri fərmanına tərtif olunursunuz. Təbrik edirəm, uğurlarınızın davamını diləyirəm. Sizləri də təbrik edirəm müəllim. İnşallah fəxriniz olar. Uğurlarını hər zaman görərsiniz. Başqa da nə deyim? Çox sağ Allah canı sağ olsun, Allah əsir eləməsin balanızın üstünə sizlərin. Çox sağ olun, gəlsinizə görə çox sağ olun. Siz təbrik ki, qapılarınızı açdınız bizim üzümüzə. Ağıllı, kamallı. Bakı şəhəri Çağdaş Təhsil Redaksiyasından gəlmişik. Bizim əməkdaşlarımız bir müddət əvvəl sizin məktəbinizdə olublar. Məktəbinizin sinif rəhbərinizdən nümunəvi və qabaqcıl uşaqların siyahısını götürmüşdük. Onların arasında siz də varsınız. Biz də gəlmişik, sizləri yaxından tanıyaq. Zəhmət olmasa özünüzü təqdim edərdiniz. Mən Nəsirov Nəriman, Namiq oğlu, 200 tam orta məktəbi. 4-cü sinif şagirdi. Çox gözəl. Nəriman balam, boş vaxtlarında nə işlə məşğul olursan? Kitab oxuyuram. Kitab oxuyursan, çox gözəl. Məktəbdə ən çox sevdiyin dərs və müəllimlər hansılardır ağıllı? Özümün sinif rəhbərimdir. Adı nədir? Leyli müəllimə. Biz də buradan sən müəlliməni salamlayırıq. Çox sağ ol. Və hansı dərsləri daha çox sevirsən? Ana dili riyaziyyat. Ana dili riyaziyyat, çox gözəl. Bana böyüyəndə nə olmaq istəyirsən? Polis. Nəyə görə polis olmaq istəyirsən? Yəni, qəşək. Qəşək.
İnşallah vətənə layiqli polis olarsın, ağlı balam bilirsən də, çox şərəfli peşədir, ona layiq olmaq lazımdır. Bəs balam, hobbin nədir? Hobbin kitab oxumaqdır. Kitab oxumaqdır, yəni evdə başqa işlərlə məşğul olursan, musiqi olsun, rəsim çəkmək olsun, bəli, oyun rəsim, oynamaq olsun. Rəsim çox sevirəm. Rəsim çəkirsən, var bir şəkilləri. Olmalıdır. Olmalıdır. İnşallah birazdan göstərərsən, onlarla da biz tanış olaraq baxarıq. Bəs həyatda özünə ideal bildiyin bir insan varmı? Deyirsən ki, mən də böyüyəndə onun kimi olmaq istəyirəm. Polislər kimi olmaq istəyirəm. Polislər kimi olmaq istəyirəm. İnşallah, bizim inşallah. Gələn dəfə biz səndən müsahibəni belə polis olaraq gəlib götürərik inşallah. Səni az da olsa tanıdıq, istədik ki, biz tanıyırdıq, istəyirdik ki, sənin həm yaşlıların, müəllimlərin də səni yaxından tanısınlar. İndi də böyüdüyün ailə haqqında biraz deyərlik məlumatımız olsun. Zəhmət olmasa ananı, atanı təqdim edərdin bizə. Atamın adı Namikdir, anamın adı isə Gülbəniz. Namik mənim nə işlə məşğul olur? Sürücüdür. Sürücüdür, çox gözəl. Bəs anamız işləyirmi? Xeyr. Ha, evdə xanımdır. Bəli. Səndən əlavə bacı qardaşın varmı? Bir dənə qardaşım var. İki qardaşsınız. Qaqanın adı nədir? Nurhan. Nurhan. O neçə yaşı var? 18. 18? Yox, 8. 8 yaşı var. Balacadır hələ. Lap yaxşı. Ağlı balam, biz də sənin bu onlayn dərslərdə yaxşı iştirak etdiyinə görə, məktəbdə özünü yaxşı apardığına görə, dərslərini yaxşı oxuduğuna görə, biz də səni istəyirik təxriflərimlə təltif edək. Göyçəşər, 2 saat tam orta məktəbin qabacı və nümunəvi şagirdi Nəsrul Nəriman Namiq oğlu. Buyurun, sizi ürəkdən təbrik edirəm. Uğurlarınızın davamını diləyirəm. Valideynlərinə nə söyləyəndən keçən söz varsa buyurub deyə bilərsən. Birinci ilə anamatan Allah can sağ eləsin. Amin inşallah, balam, amin. Başqa müəllimlərinə bizə sözün var mı? Müəllimlərin... Bizim mənə görə gəldiyiniz üçün çox sağ olun. Sən sağ ol. Tək sən belə oxu hər zaman, biz sənin uğurlarını çəkib işıqlandırmaq bizim üçün qürur olar. Yəni, təbrik edirəm. Allah ananı atan canı sağ eləsin. Onlara biz təşəkkür edirik ki, sənin kimi ağıllı bir bala yetişdiriblər. Müəllimlərinə ayrıca haqla təşəkkür edirik ki, üzərində sənin əməyi var. Bir daha təbrik edirəm. Uğurlarının davamını diləyirəm.